sinifi 1185 şagird bitirir. Son zərqlə bağlı şəhər 3 saylı orta məktəbdə keçirilən mərasimdə çıxış edən Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov məzunları təbrik etdi, onlara uğurlu gələcəyi arzuladı. Dövlətin təhsilə qayğısından danışan İcra Hakimiyyətinin başçısı son illərdə rayonunda 16 məktəb binasının istifadəyə verildiyini, hazırda 640 şagird yerlik daha bir məktəb binasının tikildiyini, 3 məktəbin əsaslı təmir olunduğunu xatırlatdı. Ali məktəblərə qəbul olunanların sayına görə Səlyanın birincilər sırasında olduğunu diqqətə çatdıran Natiq, bu ilki məzunların daha yüksək nəticə qazanacaqlarına inandığını bildirdi. Məktəblilərinin xoş xatirələrini bölüşən məzunlar gələcək planlarından da danışdılar. Birincilərin məzunlara ünvanlanan təbriki mərasimdə iştirak edən hər bir kəsi bir anlıq da olsa məktəblilərinə qaytardı. Göyçə şəhəri 3 saylı orta məktəbdə təşkil